İndi elm adamları danışırlar, gözəl faktlar deyirlər, bizim də bilmədiyimiz faktları deyirlər. Əlahəzər faktın qabanda biz susmalıyıq. Yəni bu adamlar elm adamdır. Bunlar oxuyurlar və faktlar gətirirlər. Konkret tarixi faktlar gətirirlər. Bu bir. İkincisi, Komünist Partiyasının dövründə insanlar azad yaşaya bilmirdilər. Məsələn. Buyurun, Fəhrəddin. Dedim bayaq, dedim müsbət cəhətlər var, biz onları bilirik. Müsbət cəhətləri bu yoldaşlara həvalə elədim ki, desinlər, orada deyirlər. Amma orada müsbəti demədilər heç. Məsələ burdadır ki, bir dəqiqə üzr istəyirəm. Müsbət cəhətlər vardı. Biz bunları danmırıq, dana bilmərik. Çünki biz o dövrdə yaşamışıq, oxumuşuq, təhsil almışıq. Müəyyən müvəqqətlərimiz də olubdur. Amma mən demək istəyirəm, o zaman azadlıq yox idi. Rayon yerində, mən bunu yazmışam artıq kitablarımda da var. Rayon yerində 5 nəfər şəxs var idi. Qalanlar məzlum insanlar idi. Kim idi bunlar? Məhkəmə sədri. İcra başı. O vaxt icra başı olmurdu. Komünist Partiyasının... O vaxt rayon Komünist Partiyasının birinci katibi. Birinci katib olurdu, prokuror olurdu, polis rəisi olurdu, bir də Xalq Nəzarəti Komitəsinin sədri var idi. Ondan başqa qalanları sayan yox idi. Bir dəqiqə, indi sayırlar insanları, indi onlara qulaq asan da yoxdur. Bir dəqiqə, yerdən danışmasın orada. İndi bilirsiniz, mən həmin o prokuroru saymaya bilərəm. Bilirsinizmi? İndi mən o icra başını saymaya bilərəm. Mən azadam. Amma o zaman onu saymaya bilməzdi, məhv eləyərdilər səni. Azadlıq yox idi. Bilin, Komünist Partiyası məhv etdi bizim insanları. Hamımızı məhv etdi. Mən saymaya bilərəm icra başını. Heç mən rayonumuzun icra başını tanımıram, bilin. Tanımıram. Vəssalam. Azadam, azad insanam. Nə cür istəyirəm, elə də yaşayıram. Başa düşürsünüzmü? Budur, həyat budur. Yoxsa Komünist Partiyası nədir o? Buyurun, mənə o tələbiyə söz verim, sonra mütləq sizə söz verəcəm. Buyurun. Bir dəqiqə çox özürsən. Buyurun. Bakı Dövlət Universitetinin Jurnalistik Fakültəsinin tələbəsi Qurbanov Tural. Bir dənə şey stat gətirmək istəyirəm. Atatürkdən bir vaxt bir gənc soruşur ki, sizə diktator deyirlər, siz diktatorsunuz. O qayda deyir ki, mən diktator olsaydım, sən bu sualı mənə verə bilməzdin. Əgər Azərbaycanda indi siz deyən o Sovet dövründə kimi rejim hökm sürsəydi, siz o sözləri televiziyadan çıxıb deyə bilməzdiniz. Bu yerindən mikrofon əlinə alıb savadlı yoldaşlar, təkcə bu verilişdə yox, başqa verilişlərdə də. Başqa kanallarda da deyirlər ki, Azərbaycan 70 il Rusiyanın əsarətində olub. Bunu böyük savadlarda deyir, bu orta savadlarda deyir, kəm savadlarda deyirlər. Azərbaycan 200 il Rusiyanın əsarətində olub, 70 il yox. Heç olmasa Azərbaycan 1920... Heç olmasa 20-ci ildən sonra Azərbaycan bir müstəqil respublika kimi, bir Sovet Sosial Respublikası, bir konstitusiyalı dövlət kimi təşəkkül tapdı. İndiki bizim müstəqilliyimizin bünövrəsinin ikinci daşı o vaxtı qoyuldu. Ondan sonra Azərbaycan xalqı nə qədər inkişaf elədi, nə qədər ziyalılar yetirdi, nə qədər həkimlər, müəllimlər. Bunu niyə danırlar bunlar? Gəl bunun pis cəhətində deyək, yaxşı cəhətində deyək də bunu da. Bugün biz onun Xahiş edirəm, bundan sonra sabahlı yoldaşlar demesinler ki Azərbaycan 70 il Rusiyanın əsarətində olub. Mən çox üzr istəyirəm. 200 il əsarətində olub, 70 il yox. Çox üzr istəyirəm. Amma burada bir böyük bir həqiqət səsləndi. Həqiqətən də 20-ci ildən sonra Azərbaycan SSR olmağına baxmayaraq bayrağı, gerbi və atributikası olan bir dövlət oldu. Yəni baxmayaraq ki bu SSR-in tərkibində də ən azı bu prinsiplər saxlanıldı. Yəni qismən də buna görə bir müsbət xoş söz demək olar. Buyurun. Həqiqətən də 1920-ci ilin aprel ayının 27-sində bu işğal oldu. Bu işğalı mənələ gəlir ki, mahiyyətini elmi nəzəri cəhətdən, tarixi cəhətdən ciddi şəkildə öyrənib fikir söyləmək lazımdır. Ən azı biz onda 1991-ci ildə hansı müstəqilliyi bərpa etdik? Ən azı 1922-ci ildə SSR adlı bir dövlət yarandı. İndi mən sizdən sual edirəm, hanı bu dövlət? Var bu dövlət? Yoxdursa, yoxdur. Əgər bu dövlətin varlığı orunda onda niyə xalqımız mübarizə aparmır? Deməli, bu işğalçı bir imperiya olub və ömrü də çox çəkmədi. Əgər bir dövlətin ki ömrü 70 il çəkirsə, bu dövlət deməli dövlət deyil. Bu işğalçı, lap gözəl, bu işğalçı bir dövlət olub və bu işğalçı dövlətin varlığı orunda siz niyə bugün mübarizə aparmırsınız? Çünki bugün bütün dünyada o fikirə gəliblər ki, dünyada ən qorxulu ideologiya bolşevik ideologiyası olub. Hətta faşist ideologiyasından da bolşevizm ideologiyasını bəşəriyyət üçün təhlükəli hesab edirlər. Ona görə də bu ideologiyanı sosialist ideologiyası ilə qarışdırmayın. Mən bunu demək istəyirəm. Var sosialist ideologiyası, var bolşevizm. Bunlar ayrı-ayrı şeylərdir, qardaşım. Hə, yox. Siz bolşeviksiniz yoxsa sosialist? Yox, siz kimsiniz? Bolşevik, komünist yoxsa sosialist? Bolşevik, onda siz bəşəriyyət üçün zərərlisiniz. Sizdən bəşəriyyəti xilas etmək lazımdır. Sizdən bəşəriyyəti xilas etmək lazımdır. Çünki sizin mövcudluğunuz dövründə insan azad olmayıb.
bütün yox yox bütün insanlar təkcə bolşevizmi sosializmi qulasın Avropa Şərqi Avropa ölkələri bu gün heç birisi Şərqi Avropa ölkələri mən bu yaxınlarda ölkələrin birində olmuşam heç birisi sosializmi bolşevizm haqqında düşünmür onu lənətlə yada salırlar kim məsələn Polşada mən oldum varlı adamlar bəli heç birisi bolşevizmi yada salmırlar Praqada Çexoslovakiyada hansı zəhmətkeş insanlar kommunistin qurduğu hökumət siz mənsub olduğunuz ideologiyanı dolaşıq salırsınız müəyyənləşdirin sonra Bir də yox siz müəyyən edirsiniz. Çox sağ olun. Bolşevizmlə kommunizm nədir? Siz özünüz sualı tarixçi alimsiz bu auditoriya üçün siz aydınlaşdırmalısınız ki, bolşevizm nədir, kommunizm nədir? Musa müəllim Kommunist Partiyası, Vahid Azərbaycan Kommunist Partiyasının sədridir. Bolşevik Partiyasının yox, birinci. Kommunistdir. Yox, üzr, siz elə bir pafoslu bir hərəkət edirsiniz ki, bu da şou yaratmaq istəyirsiniz. Mən çox təəssüf eləm. Məhz Elçin müəllim mövzunu qoyur ki, 28 aprel inqilabına əlaqədar. Əgər mən 28 aprellə bağlı. Bəli, 28 aprellə biz inqilab deyirik. Amma burada mən görürəm ki, Sovet dövrünün xeyrədi mənim də çox hörmət elədiyim ziyalıdır, bizə zülm verir, vəziyyət verir. Mövzudan çıxanda onlara toxunulmur, amma bizimkilər bir balaca mövzudan çıxan kimi bu məsələyə toxunulur. Mən sadəcə olaraq bu auditoriyada o gəncin fikirlərinə icazə versəz münasibət bildirədim. Mən çox təəssüf eləyirəm ki, bilirsinizmi, belə deyək də, bu saat onun beynini sizi kimi Üzr istəyirəm, çox ifadəmə görə bağışlayın. Sizi kimi təbliğatçılar körülüyüblər. Hələ o gənc dərk elə bilmir ki, bundan sonra həyatda onu nə gözləyir. O bugün istehza ilə bizə baxır. O, yaxşı olar ki, öz valideynlərinə, öz qohum əqrabasına, öz dostlarına, yəni bizim yaşlı insanlara müraciət eləsin ki, sosializm nə idi. Siz çox düzgün etiraf edirsiniz, bu da mümkün deyil ki, etiraf eləməz ki, sosialist dəyərləri başqa idi. Məgər sosializm dəyərlərinin başında müsavatçılar dururdu. Sosializm dəyərlərinin məhz başında o ideologiyanın daşıyıcısı, marksizm-leninizm daşıyıcısı kommunistlər idi, kommunistlər dururdu. Siz bugün o cəmiyyətə heç bir inkar edə bilmirsiniz faktları. Üzr istəyirəm də, mən sizi dinlədim, mən də qoyayım. Pulsuz təhsil, pulsuz dövlət qayğısı, pulsuz səhiyyə, pulsuz ev, mənzil. Bilirsiniz, bu cür dəyərləri bir kənara qoyub, o sistemi necə deyirlər, bəşəriyyət üçün xətalı bir sistem kimi təqdim eləmək bu gənclərə. Siz də vaxt gələcək. Biz tarixi yaratmırıq, tarix özü yaranır. Sabahtı bizim də bu dediklərimizə tarix bizdən sonra gələnlər qiymət verəcək. Bir dəqiqə, biz sizə qulaq asdıq. Biz sizə qulaq asdıq. Burada Kommunist Partiyasını təbliğ edirsiniz. Hal-hazırda Azərbaycanda yaşaya-yaşaya. Və sizə belə bir sualım var. Azərbaycanda o vaxtki dövrdə, sizin yaşadığınız dövrdə belə söz azadlığı var idi? Jurnalist, hansı bir jurnalist adını çəkə bilərsiniz ki, belə durub ürəyi istəyən sözləri deyə bilərdi? Hansı qəzetdə yazıla bilərdi? Üzr istəyirəm. Hər hansı siz Bir də sualı verin, cavabını verin. Bir dəqiqə. Hər hansı bir iclas olanda, məsələn, zavodun iclası, fabrikin iclası isə, bu sex rəisinin səhvi var idisə, işçi heç vaxt onun üzünə deyə bilməzdi onu. Heç vaxt deyə bilməzdi. Xeyr, deyə bilməzdi. Çox sağ olun, mən cavab verin. Bilirsən, qardaşım, mən səni qınamıram. Qarışıq, çalışıram lakonik. Sənə yəni düzgün məlumatlanmamısan, sadəcə olaraq beləsənsə də o trafaret qaydalardan istifadə edirsən. Şeyx müdürünə söz demək olmazdı. Amma siz sualı cavab verin, konkret. Mən özüm istehsal olaraq, təbii ki, var idi. Şimdi hansı bir jurnalist göstərir? Mən parlamentin 500 üzvü olmuşam. Da, parlamentdə mətbuat haqqında qanun qəbul olunmuşdur. Ki, jurnalist istinad eləmədən hansısa bir məsələyə onun faktları araşdırmadan yaza bilməz. Keçən dəfə sizinlə mən çox maraqlı verilişinizə baxdım ki, o yazılarla əlaqədar məsələyə münasibətini bildirirsiniz. İndi bugün istənilən sözü üzr istəyirəm demək və yaxud da istənilən formada geyinmək bu demokratiyanın necə deyirlər, görüntüsümü kimi qəbul edir? Demokratiyanın əsas prinsipi var, təməl prinsipi, azad seçki, azad söz. Yox idi. Var idi mi? Yox idi söz azadlığı. Demokratiyanın təməl prinsipi var. Azad söz, azad seçki. Var idi mi? Təbii var idi. Var idi. Var idi mi Məhərrəm? Siz Azərbaycan Sovet dövrünü araşdırıbsınız. Var idi mi? Bir dəqiqə. Deməli, bayaqları şikayət edirlər. İndi özləri imkan vermirlər ki, faktları araşdırlar. Birincisi, Sovet dövründə hansısa Moskvada oturan naziri, Azərbaycan hansısa rayonundan Ali Sovetə namizət verirdilər. Çalıb oynaya-oynaya, yazıq o kəndliləri çıxardırdılar. Və heç bilmirdilər kimə səs verilir, onun nəticəsini də yoxlayan yox idi. Bunu qoyaq qırağa, bunu heç mübahisə predmeti deyil. Qaldı o cəmiyyət ki, təriflirsiniz. Mən o cəmiyyətdə yaşamışam. 20-30-cu illər, müsbət deyil. Çünki represiyalar 30-cu ildə, 20-ci ildə bilirsiniz ki, əvvəl gəldi hakimiyyətə, sonra yeni iqtisadi siyasətə keçdilər, sonra geri getdilər. Yəni 20-30-cu illərdə müsbət olmayıb. Müharibə dövrü, dağıntılar, ölüm, qırğın. Müharibədən sonra... Yaşadığınız
bərpa dövrü, ay sağ olun. Ancaq 70-80-ci ildə SSR-i zülümlə yığdığını xəştəməklə məşğuldur. Və 70-80-ci ildə yaşayan insanlar, bəli, o dövrdə deyirlər ki, nisbətən yaxşıydı. Və o dövrdən sonra, Qarbaçovun bir misalı var, deyir ki, Rusiya SSR-i neft satmaqla məşğuldur. Bəs neft qutarandan sonra nə edəcək? Yəni, bu sistem, düzgün sistem deyil. Mən ideoloji cəhətdən bunu izah edeyim. Dünyada bu ideologiyalar var. Bunu mən cavanlar üçün deyirəm. Sağ mərkəzçilik var, sol mərkəzçilik var, mərkəz var. Sol radikal var, bir də sağ radikal. Sol radikal komünistlərdir, sağ radikal faşistlərdir. Bəşəriyyət bunların ikisini də qəbul eləmir. Və bəşəriyyətə bu iki ideologiya daim faciələr gətirir. Həqiqətən də SSR dövləti haqqında danışanda Azərbaycan SSR-nin belə deyək, Azərbaycan SSR dövrünü danışanda müsbət cəhətləri qeyd etmək olar. Sözsüz ki, burada bir böyük məsələ də var. Azərbaycanda məhz milli hisslə yaşayan, Azərbaycan xalqını sevən bir insan hakimiyyətə gəlməsi ilə Azərbaycanda həqiqətən də bir azərbaycançılıq doyuldu. Bu faktı, bu tarix hadisəni unutmaq olmaz. Amma ümumilikdə rejimin özündə bir anti-Azərbaycan mövqeyi var idi. Məhz o dövrdə Azərbaycan əlifbası əlimizdən alındı, dəfələrlə dəyişdirildi. Və ən əsası Azərbaycanın əraziləri, torpaqları bir-bir. Məhz 1920-ci ilin dekabr ayının birində Nərimanov məşhur çıxışı da var bundan bağlı. Başlamaqla Azərbaycanın əraziləri başlandı paylanmağa və Azərbaycan ərazisində Ermənistan SSR-i düzəldildi, bir dövlət düzəldildi. Və üstəlik, məhz o dövrdə Azərbaycanın bütövlükdə tarixi saxtalaşdırıldı. Bu da bir gerçəklikdir. Amma bir gerçəkliyimiz də var ki, bunu unutmaq olmaz. Məhz 24 aprel ermənilərin uydurma soyqırımı həmən dövrdə ermənilərə abidə qoyuldu və bizə bütövlükdə ermənilərin 31 martda törətdikləri unutduruldu və həmən yerdə xalqlar dostluğu parkı salındı. Bütün bunlar Azərbaycanın 1920-ci ildən 1991-ci ilə qədər olan tarixini əhatə edən tarix hadisələrdir. Biz bütün bunların hamısını müsbət deyə bilmərik. Bu müsbət deməyimiz düzgün deyil. Gəlin razılaşaq. Bəli, sosial rifah baxımından ola bilər hansı müsbət cəhətlər var idi. Amma bütövlükdə ümumi Azərbaycan ideologiyası yox idi. Azərbaycançılıq yox idi. Bax, mən istəyirəm, məsələnin bu məqamlarını toxunasınız. Çox sağ ol, Elçin Məllim. Proletkult deyilən, çox gözəl, Elçin bəy gözəl bir idi, oradan da giriş verdiniz. Proletkult deyilən bir mədəniyyət sistemi yaradıldı. Yəni, milli, mənəvi dəyərlərdən tamamilə uzaq olan, keçmişi inkar edən, milli mədəniyyəti inkar edən... Kosmopolit bir yanaşma. Kosmopolit bir yanaşma, mücərrət bir yanaşma. Bu bir. İkincisi, mövcud biz indi İslam dininə aid insanları, xalqıq. Dinə qarşı böyük bir mübarizə başladı. Allahsızlar kitabxanası. Allahsız cəmiyyəti, Allahsız jurnalı yaradıldı. Bəli. Molla Nəsrəddin jurnalının bazasında, fikir verin, Allahsız jurnalı yaradıldı. Və Allahsız cəmiyyəti, bəli, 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 həmin təşkilatın bileti arxivdə var, gedib baxa bilərsiniz. Bəli, bəli, hətta o kitabxanası sizləsindən çoxlu kitablar da çap olundu. Azərbaycanda minlərlə insanı məcburi olaraq Allahsız cəmiyyətin üzvü edirdilər. Və orada Bibeybət kimi bir məscidi dağıtdılar. Azərbaycanda, yəni demək istəyirəm, bu Allahsızlıq knişkası olmayıb. İkincisi. İkincisi. Allahsızlıq knişkası olmayıb. Elçin bəy, saqqalı yaralı yerinə toxunmuşam. Mən görməmişəm. Məndə var onun. Mənim 67 yaşım var. İcazə verin deyim. Allahsızın yaralı yerinə toxunmuşam. Əvvələ qulaq as. Mən yox, bütün sahələrdə milli və mənəvi dəyərlərimizi formalaşdıran bütün sahələrdə süni və şəkildə zorla ruslaşdırma aparıldı. Mən özüm Rusiyada oxumuşam. Yəni bir var ki, Rus xalqına münasibət, bir də var ki, şovinist ruslara qarşı bağırsınız. Azərbaycanda bütün sahələrdə ruslaşma getdi. Bütün yazılar, sənədlər, bütün danışıq dilinə qədər ruslaşma aparıldı. Yəni demək istəyirəm ki, bu bolşeviklərin Azərbaycanda hakimiyyəti gəlişi deyildi. Nə idi? Bircə cümlə oxuyuram. Bax, onu mütləq oxuyacağım burada. Xahiş edirəm Elçin bəy, onu verəsiniz efirə. Məhəmməd Əmir Rəsulzadənin sözünü oxuyacağım. İcazə verin. Nikolay Rusiyası ilə, fikir verin, Nikolay Rusiyası ilə, Lenin Rusiyası arasında fərq yalnız bundadır ki, o zaman cahangirlik siyasəti başçısının adı Nikolay, indiki cahangirlik siyasəti başçısının adı Lenindir. Qardaşım, bundan gedir söhbət. O vaxtki bayrağın rəngi, zəncirlərin rəngi ax, indiki zəncirlərin rəngi qırmızıdır. Bax, bu zəncir gəldi bizə ürcaq oldu. Elçin müəllim. Bolşevizm yox, komünizm yox. Bundan gedir söhbət. Möhtərəm tamaşaçılar elə bilməsinlər ki, mən qərb azərbaycanlılaram. Onlar haqqında bayaq bir fakt edeyim 48-ci il məsələsini. Və 88-ci ildə də bunları oradan qovdular. Bunlar hamısı Komünist Partiyasının dövründə olubdu. Bəli. Bunun nə tərəfi? Bir dənə insanın burnunun qanına mən Komünist Partiyasını onun əvəzi edə bilmərəm.
Yəni bir Azərbaycanlının burnunun qanaması belə bizim üçün böyük dərddir. Ona görə biz o partiyanı sevə bilmərik. 28 aprel hadisəsindən sonra mən gözlədim ki, cavab gələcək, amma təəssüf ki, cavab gəlmədi. Bax, sizin o kitabda 1920-ci ilin dekabr ayının 1-də məşhur Nərimanovun çıxışı var. Zəngəzurun və bir neçə ərazilərin Ermənistan SSR-nə verilməsi. Bu suala cavab tapa bilmədik. Amma halbuki bu aprel hadisələrinin birbaşa nəticəsi idi. 28 mayda elan elədilər Tiflisdə ki, Azərbaycan müstəqil. 29 mayda 18-ci ildə İrəvan şəhərini verdilər Ermənistana ki, onların paytaxtı yoxdur. Bunlar Milli Şura verdi bunu. Siz Zəngəzurdan sual verdiniz. Gəlirəm, oraya çıxıram da. O, rəsmi qaydada o İrəvan şəhəri veriləndə Ermənistana, erməni daşnaqları onlarla ruhlanaraq Zəngəzurdu və ona yaxın bütün hamısını zəbt elədilər. Yəni Nərimanov gələndə artıq orada nə cür bizdə pusat işğal altında olmaz torpaqlarda ermənilər oturub həmin şeydir. Yəni o vaxtı düşür, Sovet hakimiyyəti qurulanda artıq ermənilər oranı zəbt eləmişlər. Söhbət bununla gedir və müsavat hakimiyyəti bunun qarşısını ala bilmirdi. Məsələ burdadır. Mən sizin sözünüzün qeyri dəqiq olduğunu bir daha diqqətinizə çatdırmaq istəyirəm. Siz tarixdə olanı qoymusunuz bir tərəfə. Arzu və xəyallarınızı cəmaata çatdırmaq istəyirsiniz. 115 dənə yox. Mən sizi qulaq asdım. Öz sözümü də verdim. İndi mənə qulaq asın. İndi mənə qulaq asın. 1918-ci ildə ağsaqqal qulaq as. 1918-ci ildə Azərbaycanın istiqlalı elan ediləndə siz qulaq asın mənə. Siz bayaqdan mən qurtarmamışam. Buyur, sözünü deyin yaxşı. 115 dənə kənd dağıldı. 115 dənə. Bu, müsavat hakimiyyətinin dövründə olan bu rəqəmlərdir. 7000 dənə adam həlak oldu. Yəni, mənbəyini mən sizə deyərim. Siz bilirsiniz, abi. Mən sizə yenə fakt göstərirəm. Mən icazə olar, Elçin bəy, mənə söz verirsiniz, aqsaqqala hörmət elədim, mən öz mövqeyimi verdim ona. Mən sizə nə göstərirəm? Yox, qulaq sizə, mən faktla danışıram. Siz nə isə arzunu istəyirəm. Yox, sizdə əlinizdə bir əsənə görməmişəm. Bax, xəritəsidir. Təqvim xəritə. Aha, bura baxın, qardaş, bayaqdan danışdığım yalan şeylər danışır. Xəritəyə bax. Zəngəzur Azərbaycan Cumhuriyyətinin ərazisidir burada. Xəritədə. Xəritə, bax, xəritə göstərir. Və mən sənə nə göstərim inanasan? Xəritə göstərim inanmırsan. Sənəd göstərim inanmırsan. Nə göstərim sənə? Qulaq asın. Mən sizə qulaq asdım. Ağsaqqal müəllim, bir şey deyək. Mən sizə qulaq asdım. Ağsaqqal, mənə qulaq as, qulaq as. Mən sənə xəritə göstərirəm. 18-20-ci illərin Ermənistan hökuməti 1918-ci ildə cəmi 9000 kvadrat kilometr ərazi ilə yaradılmışdı. İndi qulaq asın. Amma 1920-ci ildə, noyabr ayının 29-unda Ermənistanda Sovet hökuməti hakimiyyəti gələndən sonra Ermənistan birdən-birə ərazisi 28000 kvadrat kilometr oldu. Bəli. Və 1988-ci ildə artıq bu çatmışdı 30000 kvadrat kilometrə. İkincisi, Elçin bəy, ikincisi, mən fikrimi davam etdirirəm. İkincisi, 1918-ci ildə, qulaq asın, 1918-ci ildə Zəngəzur da daxil olmaqla, Qarabağ da daxil olmaqla, Şuşa, Cəbrayıl, bütün bu ərazilər daxil olmaqla, O dövrdə Qarabağ general-qubernatorluğu yaradılmışdı və Xosrov bəy Sultanov həmin ərazinin general-qubernatoru təyin edilmişdi. Mən bir daha təkrar edirəm. Zəngəzur da orada daxil. Bəli. Yəni demək istəyirəm ki, bu Gorus, Sisyan bu ərazilər Demokratik Respublikanın dövründə 31 mart hadisələrini araşdıran komissiya da Zəngəzurla bağlı hesabatlar var kəndlərdə. Zəngəzurla bağlı tamamilə doğrudur. Fövqəladə istintaq komissiyası yaradılmışdı. O vaxtlar Xəlil bəy Xasməmmədovun başçılığı altında və Zəngəzur Azərbaycanın ərazisi kimi o vaxtları təqdim edilmişdi. Bir neçə zonalar vardı Zəngəzurda. Ora mübahisəli ərazi kimi daxil edilmişdi ki, bu sonradan mübahisəli bir ərazi kimi Ermənistan və Azərbaycan respublikalarının başçıları arasında danışıq obyektinə çevriləcək. Yəni demək istəyirəm ki, 114000 kvadrat kilometrlik ərazidə Azərbaycan Xalq Cümhuriyyəti mövcud idi. Sizin o təriflədiyiniz Bolşevizm dövründə isə həmin ərazilər, Elçin bəy burada gözəl faktlar dedi, mən təkrar eləmək istəmirəm. 27 aprel işğalından sonra Azərbaycanda həqiqətən aprel işğalına qarşı böyük bir savaş başladı. Mirzə Bala Məmmədzadə özünü Milli Azərbaycan Hərəkatı əsərində yazırdı ki, 1920-ci ilin aprelin 27-sindən 1930-cu ilə qədər Azərbaycanda 150-yə qədər silahlı üsyan oldu. Bəli. Bu üsyanların ən böyük Gəncədə oldu. Gəncədə və həmin üsyanda Firidun bəy Köçərli, Məhəmməd Hadi kimi ziyalılarımız itirdi. Gəncədə Gəncə üsyanında 10 minə qədər vətəndaşı qətlə yetirdilər. Məhəmməd çayın ətrafında dəfn olunmuşdular. 8 minə qədər də gəncəlilər Rus əsgərlərini qətlə yetirdilər. Böyük savaş getdi. Bir qədər buna görə də Rus ordusuna Zaqatalada bayraq da verilmişdi. Bəli, Zaqatalada, Şəkidə bizim böyük şairimiz Bəxtiyar Vahabzadə özü mənə deyib ki, Şəkidə olan üsyanın deyir biz uşaqdıq deyir, şahidi olduq. Şəkidə qanlı qoblu deyilən yer var. O üsyançıları diri-diri basdırmışlar orada torpağa. Zaqatalada, Şəkidə, Azərbaycanın digər bölgələrində böyük üsyanlar oldu. Yəni xalq 27 aprel işğalı ilə barışmadı.
və bu işğal bu mübarizə 1937-ci ilə qədər, yəni o kütləvi repressiyalara qədər davam etdi. Buyurun. Təbii ki, 70 ildə müəyyən sosial rifahla bağlı müəyyən proqramlar həyata keçirilib. Ədəbiyyatla bağlı da ki, maraqlı əsərlər yazılıb, güclü əsərlər, onlar tarixdir, biz onları inkar edə bilmirik. Amma bunlar hamısı məhdud çərçivədir. Biz çəpərin o yüzünü görmürdük, yəni axı, o biri...